Salam müəllimlər və müdavimlər. Bu gün fəlsəfi şeiri ən yüksək nöqtəyə çatdıran klassiklərimizdən biri olan İmadəddin Nəsiminin həyat və yaradıcılıq haqqında danışacağam. İmadəddin Nəsiminin həyatı haqqında çoxlu rəvayətlər mövcuddur. Yəni onun ölümü, ölümü ilə bağlı rəvayətləri bisi hamımız bilirik. İmadətli Nəsimi orta dövür Azərbaycan ədəbiyyatının nümayəndəsidir. Orta dövür Azərbaycan ədəbiyyatı bilir ki, 13-cü əsrdən 17-ci əsrdə qədər olan dövrü əhatə edir. Bu dövrdə orta dövrün ən yüksək nöqtəsi ən e, deməyolar ki, zirvəsi sayılan Nəsimi, Füzuli bir də Şah İsmail xəta edir. Ümumiyyətlə Nəsiminin e, yəni 14-cü 15-ci əsrlərdə, bu dövrdə həyatda, cəmiyyətdə e, gedən mübarizədə, yəni dövrünə bağlı o dövrdə ictimai, siyasi hadisələr e müxtəlif təriqət nümayəndələrinin çatışmaları ilə nəticələnir. Yəni o dövrdə gedən ictimai-siyasi ziddiyyətlər dövründə bu dövrdə müxtəlif təriqətlər meydana çıxdı və bu təriqətlərdən də biri hürufiliyidir. Hürufiliyin banisi, hürufiliyi yaradan Şeyx Fəzlullah Nəyimidir. Hüruflər çimlər edir. Hüruflər insanı ən yüksək varlıq hesab edirdilər. Yəni təbii ki, Allahdan yüksək də yox. Onlar bu İslam dininin aldadığı, insanı e, alçaldan, insana olan e, acımasız zülümlər Bunların hamısını incar eləydilər və onları insanı ə, ən yüksək varlıq hesab eləydilər və o insana qarşı olan bəzi qanunları çıxar edir İslam dininin. Yəni insan ölümü ilə bağlı, insanları öldürürdülər, əzab əziyyət verirdilər, edam olunması. Bunların hamısına qarşı çıxır da hüruflər. Hüruflər həyatda arif insanlar edir. Hər şeyi duyan edilər, hər şeyi dərk ediyən insanlar idilər hüruflər. Onlar Nəsimin həm də onlar həyatda insanı kamil insan e, adlandırırdılar. Yəni kamil insan kimdir? Onlar üçün e, həyatı dərk ediyən, onlar dünyanı adi bir e, dünyaya, adi bir e, leş kimi baxırdılar. Necəcə Nəsimi Alına şeirində bunu vurğuluyur. Yoxdur vəfası dünyanın aldanma anının alına. Rəngimdən oldum münfəil hər kim boyandı alına. Necədir bu qəzəldə vurğuluyur? E, dünyanı dünyanın murdar bir leşə bənzədir. Nəsiminin hürufiliç e, təriqətinə e, tərəf getməsinə səbəblər var idi. İmamiyyətlə Nəsimi insana yüksək dəyər verirdir, yüksək qiymət verirdir. Ona görə də Nəsimi hürufi təlimlə daha yaxın özünü hiss elədiyinə görə insana verdiyi dəyərə görə o hürufilər tərəfindən deməli öz e, deməli fikirlərini daha çox e, səsləşdiyinə görə o hürufiliyə doğru istiqamətləndi. Nəzərinizə çatdırıram ki, Nəsimi iki təriqətdə, bir sufizm, bir də hürufizm. Əvvəl e, Nəsimi sufi meylli olmuşdur. Sonradan artıq hürufilər, yenə deyirəm, insana verilən qiymətlə əlaqədar hürufizmə meylini göstərmişdir. Təbii ki, o dövrdə ruhani təbəqələri e, hürufiləri təqib edirdilər onları edam eləyirdilər. E, Nəsiminin də ölümü ilə bağlı e, təbii ki, rəvayətlər var. Onun ölümü ilə bağlı, edam olunması ilə bağlı e, müxtəlif rəvayətlər e, yayılmışdır. Yəni Nəsiminin Hələb şəhərində həbs edilərək e, bu 1417-ci ildə burada ağır işkəncələr nəticəsində edam olunmasına aid rəvayətlər var. Bilirsiniz bunu. Ümumiylə Nəsiminin biz yaradıcılığını bölürük. Nəsimi yaradıcılığını 2 yerə bölürük. Dünyavi şeirləri, bir də təriqət şeirləri. Nəsimi əvvəl yaradıcılığında sufizm şeirləri yazmışdır, sufiyana əsərlər yaratmışdır. Sonradan Nəsimi hürufi şeirlər yaratmışdır. Nəsiminin yaradıcılığında hədiisində bizə gəlib iki divan çatıp fars dilində bir də türk dilində divanı çatmışdır. Ümumiyyətlə Nəsimi o dövrdə müxtəlif nisbərlə yazmışdır ki, e, bu da onun ən sonuncu nisbəsi olan Nəsimi nisbəsi, deməli günümüzə daha çox işlənmişdir. Əvvəllər Seydi, Hüseyni, baxın e, bu e, nisbətlərlə də yazmışdır, amma e, ən çox geniş yayılmış nisbəsi onun Nəsimi olmuşdur. Yəni əsərlərinin çoxsunda biz Nəsimi kimi onu tanıyırıq. Deməli Nəsiminin e, bədii irsində biz rast gəldik, bizə gəlib çatan onun divanlarından bizə məlum olan əsərlərin içərisində hansı janrlar var idi? Gəzəl, qəssidə, Toyuq, rubai, müstəzat. Baxın, gəzəl, qəsidə, toyuq, rubai, müstəzat. Nəsimi ancaq klassik üslubda yazıb. Nəsimi heca vəznində əsərləri olmuyub. Nəsiminin nəsri olmuyub. Nəsimi xalq şeir üslubunda yazmayıb. Təkidəkanın 2010-ci il nəşrində verib, Nəsimi-nin orada heca vəznində şeirlərini verib bizə. Amma sonradan artıq bunu sıradan çıxartdılar, sonrakı nəşrlərdə verməyib. Yəni indi də bizə məlum olan odur ki, Nəsimi biz öyrəndiyimiz qədər heca vəznində yazmayıb. Yəni testdə siz bunu heca vəzni götürsəz, bu səhvdir. Bunu bilin. Təbii ki, onun əsərləri var amma bizə dəstlikdə vermirlər. Verirlər ki, Nəsimi hecavəzində yazmır. Nəsiminin əsərlərini, Nəsiminin bədi irsini bölürük 2 yerə. Təliqət şeirləri və bir də dünyəvi şeirlər. Nəsiminin təliqət şeirləri təbii ki, bu sufizmndən, hürufizmndən bağlı olan şeirlərdir. Bu şeirlərini onun biz e, bizə dəstlikdə veriblər söz sığmazam mənəm mən rədiflidir bunlar sözdə sığmazamda mənəm mən mənəm mən rədiflidir daim ənal haqs söylərəm həddən çün mən sur olmuşam merhaba insani çamil canımın cananəsi baxın nəsimin bu bu şeirlər sadaladığım şeirlər nəsimin təriqət şeirlərinə aiddir nəsimi Həqiqət şeirlərində daha çox hürufi terminlərindən, anlaşlaşmalarından istifadə etmişdir. Məsələn, onun bizə dəstliyi də onun sinif dəstliyində veriblər ki, "Tün bizə məlum olubdur məni ümmü kitab, Arifəm səmimə sığmaz zahidin əfsanəsi." Burada üm sözünün mənası ana deməkdir, ana. Burada yəni ümmü kitab deyəndə Nəsimi Quranın Fatiha surəsini nəzərdə tutur. Baxın, deyirlər ki, Nəsimi e, Allaha danır. Görün, amma təbiəti üçün Nəsiminin yaradıcılığını başqa səmtə yozanlar olmuşdur. Yəni Nəsimi Allaha danmırdır. Sadəcə olaraq e, deyirdi ki, insanın simasında Allah kəlməsi yazılıb. Yəni insanın üz cizgiləri deyirdi ki, Allah kəlməsi kimi ifadə olunub. Yəni o Allah insanı yüksək qiymətləndirir. İnsana yüksək dəyər verildir Nəsimi. Nəsimi ümmul kitab deyəndə Quranın Fatiha surəsini nəzərdə tutur. Yəni deyirdi ki, kim bu Quranın Fatiha surəsini başa düşər? Təbii ki, ariflər deyirdi başa düşər. Bəs ariflər kimlərdir? Ariflər hürufləri nəzərdə tutudur. Hürufilər, yəni bu hürufi təəliminin hürufi təriqətinin nümayəndələrini arif adlandırırdır Nəsimi. Nəsiminin ümumiyyətlə dediyi ki, hürufi şeirləri sufi şeirlərindən çoxdur. Nəsiminin dünyəvi şeirlərini özünü qruplaşdırırıq. Dünyəvi şeirləri Deməli, onun dünyəvi şeirləri bir neçə qrupa bölünür. Məhəbbət şeirləri var dünyəvi şeirlərin içərisində. Gözəlin zahiri görkəminə aid şeirləri var. Fəlsəfi şeirləri var. Təbiət şeirləri var. Baxın, deməli Nəsiminin dünyəvi şeirlərini qruplaşdırırıq. Onun dünyəvi şeirlərinin içərisində məhəbbət şeirləri var. Gözəlliyin tərənnümlə, yəni gözəlin zahiri görkəmi ilə bağlı olan şeirlər var. Təbiət lirikası var. Təbiət şeirləri də var. Təbiət şeirləri e, bu e, Miqin e, Qəbul sualıdır. Siz bilmişdirlər ki, Nəsiminin saidcə az olan anca mükəmməl nümunələr yaradıb təbiət şeirlərində, mükəmməl mükəmməl nümunələr yaratmışdır. Bir də E, Nəsiminin ictimai, fəlsəfi şeirləri vardır. Deməli, bir də qruplaşdırırıq. Təbiət, ictimai-fəlsəfi şeirlər, məhəbbət lirikası, gözəlin zahiri görkəminə aid əsərlər var idi. Onun məhəbbət lirikasına aiddir: "Neylərəm etməyin yanaram". Baxın, məhəbbət lirikasıdır. Bizə bir parça veriblər: "Dilbəra, mən səndən ayrı ömrü canın, nəylərəm" tacı taxtı mülk məlu xanımana nəylərəm istərəm vəsl-i cəmalın taq qılam dərdə dəva mən sənin bimarınam özgə dəvanın nəylərəm təbii ki burada nəylərəm rədifdir burada bizə veriblər canı xanımanı sonra veriblər nəylərəm e, deməli qəzəlin birinci bəitidir ikinci bəitdəki İstərəm Vəsl-i Cəmālın taqlam dərdə dəva mən sənin bimarınam özgə dəvanı nə elərəm dəvanı ikinci beytdəki BA formasında e, deməli qafiyələnmişdir. Nəsiminin e, deməli təbiətin gözəlin zahiri görkəmi ilə bağlı olan şeirlərində gözəlliyi, gözəlin e, zahiri görkəmini, hüsnü camalını e, daha çox təbliğ eləmişdir. Onun 2 əsərini veriblər bizə. Düştü yenə dəli könül gözəllərin xəyalına. Acaba bu huri üzlü məhribədir ya pərimi? İki şeirini bizə veriblər. Baxın, bunların ikisi də Miq'in qəbul suallarında olub. Əvvəlci illərdə salınıb bunlar. Diqqətli olmaq lazımdır. Təbii ki, Nəsimi bu əsərlərdə təbii ki, Nəsimi bu əsərlərdə gözəlliyi tərnnüm eləyir. Sonra Nəsiminin bizə verilən əsərləri içərisində ictimai fəlsəfi məzmunlu şeirləri də var. Elə bizə e, mənim ən çox sevdiyim əsərlərdən biridir Alına. Çox sevirəm bu da Alına yoxdur vəfası dünyanın aldanma anının Alına rəngindən oldu münfəil hər kim boyandı ağlına arısı yalandır sağın dadlısına aldanma çim acıdır ağın şəkəri ağı qatılmış balına baxın burda nəsimi 1-ci beytin 1-ci misrasında deyir ki, yoxdur vəfası dünyanın aldanma ağının ağlına Burda alı sözü dünyanın vəfası yoxdur deyir. Aldanma onun alına. Alı burda yalan mənasında, aldatmaq mənasındadır. Rəngindən oldu müfəil. Hər kim boyandı alına. Burda da rəng mənasında verib. Deyir kim ki rəngindən boyanıb al rəngə. Bax burda nəzərə düşür. Bu dinas qafiyədir burda. Alına alına burda dinastır. Çünki müxtəlif sözlərdir bunlar. 1-ci Bey 1-ci beytin 1-ci misrasında al yalanma yaldatmaq yal, ya mənasındadır. 2-incisində ancaq ağlın rəng mənasında verib. Ona görə burada dinas qafiyədir. Eyni söz olsaydı biz bunu rədif götürərdik. Aydın oldu? Ümumiyyətlə Nəsiminin ictimai fəlsəfi məzmunlu şeirlərində şair ümumiyyətlə e, burada müxtəlif məsələlərə toxunmuşdur. Yəni burda dünyanın dərk edilməsi ilə bağlı düşüncələri var. Dünyanın faniiliyi var. Dünyanın vəfasızlığından şikayət eləyir. Rəziliyi özünə peşə edənlərdən ümumiyyətlə narazılığını bildirir. İctimai fəlsəfi şeirlərində nəzərinizə çatdırım ki, ictimai fəlsəfi lirikanın ən mükəmməl nümunələrini orta dövrdə Nəsimi yaratmışdır. Yəni Nəsimi ən ümumiyyətlə Nəsiminin yaradıcılığı, Nəsiminin əsərləri, Nəsiminin bir misrada dediyi sözlər hətta mən deyərdim bir poemiyə bərabərdir. Nəsimi ümumiyyətlə təriqət şeirlərindəki o yar dilbər deyi, bunlar hamısı ilahi gözəlliklə bağlıdır. Nəsimi təriqət şeirlərində yarı, dilbərin adını, yar dilbərə müraciət edəndə bunlar hamısı e, deməli ilahi gözəlliklərlə bağlıdır. Amma e, sevgilinin məhbub e, olardı olanda o adam övladını nəzərdə tutur e, əsərlərində. Nəsiminin deməli dediyici saicə az olan lakin mükəmməl nümunələr yaradan əsərləri sırasında onun təbiət lirikasıdır. Təbiət lirikası sayca azdır, amma mükəmməl nümunələr yaradıb. Nəsiminin təbiət lirikasına görə müqayisə, eləyəri, müqayisə eləyə bilərik. Musa Şəhəvvad, İsmail ibn Yassar, Əbüləbbas Əlamma, Qətran Təbrizi. Bax, bunlarla e, müqayisə eləyə bilərik Nəsiminin təbiət lirikasına görə. Nəsiminin qəsidədə janlığına müraciət etməsini təbii ki e, biz Nizami ilə eyniləşdirə bilərik. Nizaminin də qəsidəsi var idi. Qətran Təbrizi də qəsidədə yazıb. Əfsəlatdin Xərqani də qəsidədə yazıb. Toyuğu ilə eynən toyuq e, deməli Nəsiminin toyuq yazmasını eyniləşdirə bilərik. Tutaq ki müqayisə eləyə bilərik. E, qazi Burhanəddin də toyuqları olub. Rubaiyi Qədim dövrdə Qətran Təbrizi, məhsəti Gəncəvi ortaq xüsusiyyət kimi təbiiqi kimi, təbiiqi ki, götürə bilərik. Yəni ortaq xüsusiyyət Nəsimi ilə Qətran Təbrizinin ortaq xüsusiyyəti təbiət lirikası, Jubayii tuyuq yazması, divanlarının olması, hər ikisinin fars dilində divanı var edir. Baxın bax belə bunları müqayisə eləyə bilərik. Məsələn, e, tutaqc Nəsimi də klassik ədəbiyyatın nümayəndəsidir. Klassik ancaq klassik üslubla yazıb, Qətran Təbrizi də klassik üslubda yazıb. Baxın, müqayisə eləyə bilərik. Fəstili şeirə müraciət eliyib, Nəsimi də Qətran Təbrizi də müraciət eliyib. E, Gətirən Təbrizi ilə Nəsiminin fərqli xüsusiyyətləri odur ki, e, Nəsimi ana dilli şeirdə yaratmışdır. Fars dilində yazsa da, hətta fars dilində yox, Nəsimi 3 dildə yazıb. Azərbaycan, ərəb, fars dillərində yazmışdır. Bu e, dəhna, e, deməli Şah İsmail xətəi də belə yazıb, 3 dildə yazıb. Şah İsmail xətəi də Azərbaycan, türk, fars dilində yazmışdır. Deməli Nəsimi ancaq klassik üslubda yazıb. Nəsiminin nəsri yoxdur. Nəsiminin epiki yoxdur. Nəsiminin xalq şeir üslubunda əsərləri yoxdur. Nəsimi ancaq və ancaq klassik üslubda yazmışdır. Nəsiminin yaradıcılığını qruplaşdırdıq. Dünyavi şeirləri, bir də təriqət şeirləri.